Salamlar. Amanınıza xoş gəldik. Bu gün biz VSDC proqramı haqqında öyrəndik. Proqramın adı VSDC hərflər şəklində yazılır. Çox egzotik bir proqramdır. Yəni orada burada görməyəcəyiniz bir video editordur. Başlayırıq bu VSVCDSC, daha doğrusu VSDC-ni araşdırmaya. Çünki hərflərin yerini doğru gədilməli lazımdır. Bu proqram təminatı ilə e, mən çox yaxın zaman öncə tanış oldum. E, əvvəllər mən bu məqsəd üçün Vegas istifadə edirdim, Vegas və Vegas Pro, ondan sonra məndə başqa video redaktorlar da var idi. Lakin e, pulsuz, e, ödənişsiz olması baxımından, yəni müdabbimlər üçün yararlı olması baxımından bu proqramı e, tövsiyə edirəm. VSDC proqramını açmaq üçün burdan videosoftdev.com adlı bir sayt var. Ora daxil olmaq lazımdır. Saytin ümumi quruluşu haqqında da istəsəsiniz sizə qısa şəkildə məlumat verim. Yəni lazım olar deyə. Burada ilk öncə yuxarıda home bölməsi var. Home bölməsinin yanında da downloads var. Bu sayt sizə həm də ekran yazıcısı və video konvertör və audio konvertörlər də təklif eləyir. Ekran yazıcısını istifadə edə bilərsiniz. Mən istifadə etmişəm, e, dediyim kimi OBS-ə haqqında videonu çəkərkən bu ekran yazıcısından istifadə edirdim və heç də məni pis vəziyyətdə qoymadı. Düzdür, yəni mikrofonda bir balaca uğultu hiss edirdim, çox cüzi, amma qalan hər şey əla idi. Yəni istifadə edə bilərsiniz. Burada products bölməsi var. Bu beləliklə company-nin müxtəlif məhsulları var. Bunlar haqqında buradan əlavə məlumat əldə eləyə bilər. Sport bölməsi var, bildiyiniz kimi, yəni onlarla əlaqə saxlamaq üçün. Bir də help us bölməsi yenilər üçündür. Proqram ilk öncə bir neçə sayt ilk öncə bir neçə dildə bizə təqdim olunur. Türk versiyası və rus versiyası da təbii ki var. Baxın, burada da var. Rus versiyası da mümkündür. Yəni burdan fikir verin, var. Mən təbii ki öz ə, dilimə, yəni ingilis dilinə qaydıram, yəni ən yəni, yaxşı bildiyim, terminləri daha rahat başa düşdüyüm dil ə ingilis dilinə və buradan aşağı doğru gedirsiz. Saytın üzərində müxtəlif funksionallıq var. Bunların hamısı ilə da özünüz tanış olursunuz. Yəni burada cürbə-cür şeylər var. Artıq bunlarla videonun vaxtını uzatmaq istəmirəm. Dil uyğun seçəndən sonra onsuz da hamısını başa düşəcəksiniz. Gəlin biz keçək də Onloads bölməsinə. də Onloads bölməsindən bize lazımdı video editör. Video editör'dür. Ronald's'ta değil, e, products'tadır. Yani bunu bir tane fikir vererek products bölmesinden gelerek bura free video editör. Burada bir tane bir mesele var. Video editor Pro'da var. Tabii ki bu pulludur. Bir de free e, video editör var. Bu da e, pulsuz versiyasıdır. Yani bunu da sonradan pul verip e, pro'ya yükseltebilirsiniz. Yani bu mümkündür. Ama lakin biz pulsuz istifade ettiğimiz için free'ni götürürük. Ə free versiya ilə açdığımız zaman belə bir pəncəyə təqif olunur. Burada sizə bu proqramın imkanları haqqında qısa məlumat verir, formatlar və s. haqqında. Geniş məlumat isə aşağıdadır. Burada bir çox şey var. Bir də burada qeyd eləyək ki, bunların effekt filtrləri var. Bu effekt filtrlərini sonradan yükləyə bilərsiniz və yükləyəndən sonra videolarınıza maraqlı effektlər verə bilərsiniz. Təbii ki, bu halda mən videonu uzatmamaq üçün danışmayacam, amma var və elə bir şey. Yəni mən də birincəsini etmişdim. Ee, Download Video Editor x64. x64 ne demekti? Yani 64 bitli işletim sistemleri için. Eğer emeliyyat sisteminiz 32 bitli ise gidin onu değiştirin. Yani başka bir şey diyebilmeyeceğim. Ama zarfat edirəm. Tabii ki burada var. Video Editor ee, 32 bitli için de var. Biraz aşağı düşürsünüz. Buradan 32 bitli işletim sistemleri için de var. 32 bitli hansı kompüterlerde olur? Adetən alınma kompüterler 64 64'de olur ama Bu məişət cihazlarımıza Çindən gələn e, Chinese Aid yazdan kompüterlərimizdə onlarda bəzən əməliyyat sistemini 32 görə bilirik. Ümumiyyətlə əməliyyat sisteminizin 32 və ya 64 olduğunu yoxlamaq üçün e, ma kompüterə e keçib boş yerdə sağ düyməni vurub properties yəni sağ düyməni vurursunuz. Oradan xüsusiyyətlər bölməsini, yəni e, properties bölməsini seçirsiz və oradan baxırsınız. Nə isə mən bunun yüklənməsini gözləməyəcəm, çünki az öncə mən bunu artıq yükləmişəm. Burada bir də nə cancel vuraq və control J edək download papkasına keçək. Bu bizim video reditorumuzdur. Bunu indi gəlin quraşdırma eləyək. Video Editor x64 vurduq, e, proqramı yes dedik yükləməy üçün və başladı məndən deyil, istəməyə deyil, ingilis dili olacaq. OK dedim. Onun sonra e, burda mənə wizard haqqında məlumat verir, deyirəm problem yoxdur. E, agreement, yəni şərtlənməni qəbul edirik, razılaşmanı, başqa bir şansınız varmış kimi. <laughs> Onsuz da başqa şansımız yoxdur. Next deyirik. Ondan sonra burada belə versiyalar haqqında bizə məlumat verir. Oxudummu, oxudum, hə, next deyirik. Ondan sonra proqram üçün yer istəyir. C files bölməsi deyirəm OK olsun, problem deyil. Next dedik. Ondan sonra burdan E, manifold-u istəyir bizim üçün. Mən deyirəm ki, olsun. Yəni adı belə qalsın, problem yoxdur və getdi. Ondan sonra burdan, e, baxın, burada bir neçə variant var. De gör ki desktop icon deyir, video capture-un. Yəni eyni vaxtda sizə bir neçə proqram yükləyir. Bunu başdan açıq deyək. İlkincə nəyi yükləyir? Video editor yükləyir. Sonra video capture yükləyir, bir də screen recorder yükləyir. Yəni üçünü də yükləyir. Deyir prosta bunların deyir görünməsini istəyirsiniz yoxsa yox? İstəyirsiz sizə vurun ki, qoyun yüklə, nə yüklədiyinizi biləsiniz. Bunu belə deyim. Next deyirik, burdan yetdi aşağı hissəyə, burdan da install dedik və və salam başlayır. <coughs> ə e, ostanovka olunmağa. Ostanovka gedənə qədər, yəni ostanovkası incə e, deyirlər bitənə qədər mən istəyərdim ki, bir e, sayta daxil olaq, orada birinci məsələyə baxaq, amma deyəsən heç ona ehtiyac olmayacaq, e, çünki ostanovka artıq bitməyə izlədi. Belə, və salam ostanovka bitti, finish dedik. Və finish deyəndən sonra proqram belə açılır. İlk öncə <coughs> digər proqramlarda olduğu kimi balaca bir pəncərəyə görürsüz və onun üzərinə əsas işçi ekran görünəcək və biz gözləyirik Bir qədər ağırdı. Yəni bunu deyim, bütün video redaktorlarda vəziyyət belədir. Yəni ağır olmaqlarına təəccüblənməyin. Burada gördüyünüz kimi pro versiyaya yüklətmək haqqında məlumat var. Bu proqramı bir dənə sevmədiyim xüsusiyyəti oldu ki, yəni məni favori etməməyinin səbəbi oldu ki, rus dilində gəlir. Yəni siz ustanovkanı ingilis dilində qoysanız belə, içəridə bilirsiniz ki, proqram rus dilində, belə deyək də, sizə təqdim olunur və bu heç də xoş bir şey deyil. Yəni bəs əgər ə belə deyək də başlayanda sən bizim üçün eee nizi deyirlər. O versiyanı vermişdinsə, sonra niyə dəyişdirirsən? Burada məsəl üçün yazılı ruski qalır. Buradan dəyişdirəy bunu ingilisc qoyaq və OK deyək. Nə baxaq görək. Yenidə deyəsən alınmadı. Mən yani muntəzdan açacağam mən bunu bura pin eləyək. Pin to taskbar, hromni açılıb bunu bağlayaq. Buradan close program, close window və bu proqram bir də açıq. Bəlkə də dili indi dəyişilmiş olar. Çünki mən ingilis dilində olmayan da bütün funksionallıqları tam şəkildə görə bilmirəm. Ə, dil problemi çox həssas bir məsələdir. Baxın, indi artıq ingilis dilindədir. OK, fürsə proqramı bağlayıq. Burada hər zaman olduğu kimi yüksəltmək mümkündür, yəni pro versiyaya. Bunu bağladınız. İndi ilkincə burada aşağı hissədə gördüyünüz deməli bunlar ə, xüsusiyyətlərdir. Yəni features dediyimiz əlavə funksionallıqdır proqramla bağlı. Burda çox şey var. Yəni bunların hər biri belə deyək də bir təlim gününün mövzusudur. Çünki çox genişdir bu aşağı hissə. Mən bura toxunmayacam. Birbaşa yuxarı hissədən başlamaq istəyirəm. Burada yazır ki, start project now, indi layihəyə başlayım. Burada yazır ki, blank project, yəni boş bir layihədən başlayan, create slide show, slayd şou yaradın, import content, məzmunu daxil edin, video capture E, video belediyeti çekin. Elin yani bu olabilir sizin. əlavə e, USB kameranızdan veya built-in e, kameranızdan götürülen görüntü olabilir. Bir de Screen Capture yani ekranı çekin. Biz tabii ki burada Video Redaktör'den istifade edeceğimiz için birincisini seçirik. Blank Project dedik. Burada projektinize bir ad verirsiniz. Mesela üçün My New Project diyeyim. Çünkü My Project'i bayağı yaratmıştım. My new project dedik, adınız və sairə-vəsairə bunlar hamısı yerində qalır. Bunlar bir dəfə doldurduğunuz vəsalamdanın hamısı qalır. Finish dediniz və proqramın işçi ekranı bu şəkildə açılır. Burada işçi ekranı çərçivəsində hələ -həl li hissə lazım olmayacaq bir çox pəncərə var. Bunlardan canınızı qurtarmaq üçün qıraqlarında balaca qalçıqlar var. Bunları e, krestləri vurursuz və bu pəncərələr gedir. Əsas işçi ekranınızı nisbətən daha böyük eləyirsiniz, çünki orada nə elədiyinizi ən azından görə biləsiz deyə. Bu isə endə böyütmək olur. E, deməli bu şəkildə bunu da böyüdüb gətirə bilərsiz ekrana və belə bir maraqlı mənzərə yarınır. İndi başlayırıq fayllarımızı import etməyə. Burada e, əsas fürsə ekranın yuxarı hissəsində menyular var. Bunları deyək. Burada menyularda project menyusu var, ondan əsas səhnələr menyusu var, redaktə menyusu var, view menyusu var, editor menyusu var. E, burada bir çox menyular. Export menyusu var, conversion var, tools var, activation var. Yəni bunlar hamısı içərisində müəyyən alətləri saxlayır. Word-də olduğu kimi ya da PowerPoint olduğu kimi. İndi gəlin biz fayl əlavə eləyək. Fayl əlavə etmək üçün ilk öncə bizə lazımdır ki, <laughs> yükləmə əməliyyatını aparaq. Yükləmək üçün bu qrafikdə fikir verin, balcı-balcıq konlar var. Bu ikonlar ekrana müxtəlif nələrsə gətirmək üçündür. Yəni tekstdən tutmuş fiqura, qrafika, yəni biz toxş şey ekranə gətirə bilirsiz. Nə qədər faydalıdır, nə qədər faydalı deyil, artıq onu özünüz qərar verəsiz. Mən video gətirəcəm. Burdan video işarəsinə vururam. Video şahsı var ondan sonra dünən, eee, dünən deyəndə, yəni bundan öncəki videomuzda bizim animeykərlə yaratdığımız video burdadır. Həmin eybəcər videonu gətirirəm bu öyrə mekrana. Təbii ki, siz daha gözəlin yarada bilərsiniz. Okay dedik və bu video burdadır. Burada video üzərində bir çox əməliyyatlar aparmaq olur. İlk öncə bunlardan e, bəhs edeyim sizə. Baxın, videonun üzərində bir də burada 7, eee, deməli, 7it, yedit 7it bölməsinə baxaq. Bu 7it bölməsində video üzərində bir çox şey yap, e, əməliyyat aparmaq olur. Yəni ki həqiqətən də çox geniş imkanları var. Sadəcə bunların hamısını siz gərək, ə, belə deyək də, nəzərə alarsınız. Məsələn burada bu alignmentlər nə üçündür? Mətn əgər video üzərində varsa, mətnlə videonun pozisiyalarını o şəkildə align eləyə bilirsiz. Mən burada axtardığım isə editor bölməsi idi. Editor bölməsində məhz əsas bu kəsmə əməliyyatını göstərmək istəyirəm. Çünki hamımızın axtaracağı o kəsmə əməliyyatıdır. Kəsmə əməliyyatı üçün burada lezva var. Lezvanın üzərinə gəldiyiniz zaman deyir ki, Ctrl K Control K-nı vurmadan öncə videonun həmin hissəsinə gəlməlisiz. Bu aşağı hissədə baxın. Belə bir, e, belə deyək də, işarə var. Bunu tutursunuz. Videonun harasını kəsəcəksiniz,そra gətirirsiniz. Məsələn, mən istəyirəm ki, bu video burdan kəsilsin. Play vururam. Ha, hə, vəsalam burdan kəsiləcək. Bir qədər geriyə alırıq, yəni keçəcəyimiz yerə gətiririk. Ondan sonra kontroldan K-ni vururuq, onun dediyi kimi. Artıq burada kəsim əməliyyatı bitdi. Yəni bu iki bölmə bir-birindən ayrıldı. Yəni bu bundan öncəki və bundan sonrakı. Amma hələ də bir yerdə hərəkət edirlər. Bunun səbəbi nədir? Bir dənə buraxmaq lazımdır. Yəni tutmusunuz onu, bir dəfə buraxırsınız, ondan sonra fürsə. Hər şey əladır. Bax buradan bu şəkildə artıq ayrılıb. Ayrılan hissəni təbii ki, təzədən kəsmək olar və ya ə e, deyəllər yarad vermək olar, layeri insert eləmək və s. yəni burada sağ düymə vuranda bir çox şey çıxır. Mən delete vururam. Yəni həmin layeri artıq silirəm və bu videomon özü videonu parçalaya bilərsiz, arasına başqa videolar əlavə edə bilərsiniz və s. Burada layərlər bizim kanallarımızdır. Yəni tezə kanal açmaq üçün heç də əziyyət çəkməyə lazım deyil. Yəni həmin videonu götürü başqa kanala qoyduğunuz zaman hər aşağı kanala qoyanda bir yeni kanal açılmış olur. Yəni bunu da yadınızda saxlayın. Və salam, burada mən artıq hal-hazırda 3 kanalla işləyirəm. İndi səs əlavə eləyək bunun zərinə səs də əlavə etmək üçün oxşar şəkildə, yəni həmin yerdən Bakın burada audio da var. Audio seçirsiz. Məndə indi kompüterdə audio az olduğu üçün bilmirəm, indi nəsə tapa biləcəyəm ya yox. Görək burada bir var yəniş, bir də MP3 nəsə bir fayldır. OK dedik. Və bu audio faylımız da gəldi bura. Bu audio faylı da götürdük bir kanala qoyduq. Məsələn aşağıdakı kanalda da audio faylı yerləşdirdik. Audio faylı yerləşdirəndən sonra baxın bu audio faylı baxın bu burada 3 4 5 6 hətta yuxarı tərəfə də bunu yerəşdirə bilmükün daha. Yalnız aşağı yox, həm də bunu yuxarı tərəflərə qoymaq mümkündür. Məsələn bu dəqiqə biz layer 3 üzərində gedirik. Ona görə bunu götdüm qoydum aşağı. Yəni bu layer 3, layer 6 istəsən bunu bu, bu şəkildə də yəni başqa layerlərdə keçirə bilərəm. İndi həmin yerə gəldim. Bu audio faylının seçilmiş olmasına fikir verin. Yəni qırmızı haşiyanın içində olmasına. Ondan sonra yenə Ctrl+V vurursunuz və seçildə. Ondan sonra boş yerdə vurursuz bir dənə ya da başqa faylın izərini. Ondan sonra bunu çəkirsiniz. Yəni bir dəfə buraxıb təzədən tutanda onu o şəkildə çəkmək olur. Derək vurduz, getdi artıq. Yəni artıq video ilə səs, e, görüntünü izləyirlər, üstü üstədirlər. Biz indi bunu bir dənə oynadaq, görək. Bəli, bu şəkildə oynayır videomuz. Sonra videonun özünü böyüdüb keçilə bilərsiniz. Bunu da deyim sizə. Məsəl üçün burdan bu işarəni seçsəniz əgər. Baxın bax bu işarəni O zaman nə olur? Sizə ekrandakı görünən hissəni, yəni videonun özünü dəyiştirmək, e, böyüdüb kiçiltmək imkanı verir. Baxın bu dəqiqə ekranın bütün hamısını görür. İstəyirəm ki, Animaker-ın loqosu görünməsin. O zaman bunu belə çəkirəm, Animaker-ın loqosunu qırağa qoyuram ya da aşağı hissədə gizlədirəm və OK deyirəm. So. Və o zaman artıq Animaker-ın loqosundan da canımı bir yolla bitmiş oluram. Yəni belə bir şeylər edə bilərsiz. Və salam bütün əməliyyatları bitirəndən sonra təbii ki, tekst falan da var. Bunların hamısını özünüz kəşf etməlisiz. Yəni bunlarla videomuzun vaxtını uzatmaq istəmirəm. Əsas çıxışa baxaq. Görək fayl necə çıxış edir. Çıxış etmək üçün təbii ki, burdan bizə lazımdı. Deməli, project menecından export project. Yəni layihənin eksportu. Export səhifəsində sizə bir az məlumatlar verilir, e, bilmirəm nə qədər lazımdır sizə. Ondan sonra buradan format seçirsiniz. Hansı formatda? AVI, MP4 ya da MOV formatında, MKV-də. Yəni müxtəlif formatlarda eksport mümkündür. Məsələn mən adətən videolarımı MKV-də eksport edirəm, çünki çox gözəl görünürlər. Yəni itkiləri daha az olur. Export project dedik buradan. Burada deyir ki, e, baxın gör nə yaxşı bir söz deyir burada. Deyir ki, export etmək üçün upgrade yüksəldə bilərsiniz. Əgər upgrade-lə yüksəltməyiniz burada yazır. To export the project without premium features, yani premium xüsusiyyətləri olmadan deyir ə davam etmək istəyirsinizsə ə, continue vurun. Ə, premium xüsusiyyətlər nədir? Yəni burada sizə ə, baxın bu Canva-da da belə idi. Canva-da da oxşar şəkildə idi. Yadınıza gəlirsə, orada da bir bəzi xüsusiyyətlər var idi ki, onlar premium idi. Yəni siz onları faylınıza əlavə etdiyiniz zaman eksportda problem yaşanırdı. Burada da eyni şəkildə. Yəni premium xüsusiyyət istifadə etmirsinizsə sadi formada çox rahat istifadə edə bilərsiniz. Continue dedik. Burada baxın yuxarı hissədə yükləmə prosesləri gedir və Çox qısa bir video olduğu üçün məndə çox da vaxt aparmır. Conversation nice conversation ə, was completed. Okay. Matsul növdə bir cümlə getdik. İndi isə gəlin gedək görək bu fayllar hara düşür. Bu fayllar düşür deməli ə, bizim kompüterimizdəki ə, videos papkasının içərisə. Yəni məndə ora düşür. Siz də ora axtarın, ilk öncə orada axtarın. Baxın my new project MKV formatında bu şəkildə 1.7057 GB meqabayt həcmində bir fayldır. Açdım. Belə belə bir gözəl bir video reditorudur. Yəni öz ə, sələflərinə baxanda daha funksionaldır. Ən azından, eee, beləlikdə heç bir itkiyə yol vermədən gözəl şəkildə export əməliyyatı aparabilir ama ekranın böyüklüyünə gələndə isə misal üçün elə də keyfiyyətli bir video olduğunu demək olmaz. Misal üçün burada properties bölməsinə keçəndə baxın, daha doğrusu properties yox. Burdan view details payına keçəndə burdan baxın, görə bilirsiz ki bu videonun ölçüsü məhəbbən burdan 1975 ama daha çox məlumat istəyirdim mən bu video haqqında. Bir cə digə property-sə keçək. A burdan deməli görəsən details. Bəli, burada çox da məlumat verilmir. Əslində burada videonun öz ölçülərinə gəlmək istirdim, ekran ölçülərinə, amma Windows olar mənə təqif eləmir. Ekran ölçülərini niyə gəlmək istəyirəm? Çünki həqiqətən də bu video o qədər də yüksək keyfiyyətli, yəni bir video deyil. Burda videonun bəzi parametrlərinə baxa bilərsiniz. 1920x1080-ə resolution olaraq ə, çıxış resolutionudur. Ola bilsin ki, bizdə orada çeydən yüklənən zəif olub. Yəni animatorun özündən yüklən zəif olub, ona görə belədir. 60 fps HD plus pis bir fps deyil. Məsəl üçün bu izlədiyiniz video bu dəqiqə 48 fps-dən çəkilir. 30-dur deyəsən, 48 də deyirlər. 30 fps-dən çəkilir, heç də pis deyil. Səs kanalları stereodur və gözəl bir videodur. Yəni ki, sizi belə deyək, məyus eləməyəcək bir videodur. Bu şəkildə bu da bizim VS adını yenə də düz deyək. VSDC proqramımız. Çünki doğrudan da V-dan sonra S, S-dan sonra isə C hərfi gəlir. Buna fikir verək. Bu qədər. Ümid edirəm ki, faydalı bir video çarx olub sizin üçün. Öz təlim materiallarınızı videoya toplayıb render etməyinizə kömək olacaq. Bu videonun gözəlliyi də odur ki, render üçün çox yaddaş tələb olunmur ya da çox performans tələb olunmur. Yəni çox zəif kompüterlərdə belə render əməliyyatını rahatlıqla aparmağınıza imkan verir. Bu günlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.